Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan ordusunun Laçın rayonunda həlak olan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçular əskər Samir Xudiyev və Tahir Əliyevə şəhid statusu verilib. Qeyd edilib ki, qanunvericiliyə əsasən hər iki əskərimiz şəhid statusu alıb. Xatırladaq ki, avqustun 5-də Laçın rayonunda çətin relyefli ərazidə xidməti döyüş tapşırığını yerinə yetirərkən Sıldırım qayalıqlardan qopan qaya parçası Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əskər Samir Səməd oğlu Xudiyev və əskər Əliyev Tahir Çingiz oğlunun üzərinə düşüb. Nəticədə əskər Samir Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində vəfat edib. Əskər Tahir Əliyev isə müxtəlif bədən xəsarətləri alıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.